bu mənə də pis təsir etdi ki, hörmətli Tofiq bəy Yaqublu Azərbaycan Saatı kanalında Qənimət Zahidlə müsahibəsində bir saata yaxın faktiki Ələ Əliyevin dalınca danışır. Ona görə dalınca danışır ki, orada Əli Əliyev yoxdur. O ittihamları o cavablandıra bilmir. O onların hansısa bir qismini yalanlaya bilmir. Sübut edə bilmir, öz cavabını verə bilmir. Və bir tərəfli surətdə qapıya bu qolların vurulması, 15 il əvvəl belə edib, 10 il əvvəl filan kəsə məktub yazır, filan şey edib. Bunlar ədalətsizlikdir. Facebookunda 15 min izləyicisi olan olduğu halda gedir 300 min abunəçisi olan Azərbaycan saatında bir saat Əli Əliyev aldalınca danışmaq. Yəni bir tərəfli surətdə Əli Əliyevin ünvanına deyilən o ittihamlar iki dəfə nümayiş olundu. Bir dəfə ürək soyumadı, ikinci dəfə premyeraya qoydu və nümayiş etdirildi. Tofiq bəy, hörmətli Tofiq bəy Yaqublu özü üçün qərar verməlidir. Ya o Əli Əliyevin hüquqlarını müdafiə komitəsində üzv olmalıdır, üzv olmaqda davam etməlidir və üzv kimi ona dəstək olan işlər görməlidir ya da bu komitəni tərk etməlidir.